Qida Təhlükəsizliyi Agentliyi tərəfindən qurumun Lənkəran Regional Sınaq Laboratoriyasından media tur təşkil edilib. Burada qidanın istehsaldan sonra hansı prosedurlardan keçdiyindən sonra satışa çıxarılması əyan olaraq izah olunub. Lənkəran Regional Qida Sınaq Laboratoriyasında 27 laborator baxış otağı var. Burada gündəlik 300 sınaq aparmaq mümkündür. Laboratoriyanın təyinatı 3 istiqamət üzrə qurulub. Heyvan mənşəli xəstəliklərin ekspertizası, bitki mənşəli xəstəliklərin ekspertizası və bütün növ qida məhsullarında təhlükəsizlik və keyfiyyət göstəricilərinin ekspertizası. Həmçinin laboratoriyanın kimyəvi və bioloji tullantıların zərərsizləşdirilməsi, soyuducu kamera kimi yardımcı tikililər mövcuddur. Lənkəran sınaq laboratoriyasına nümunələr bir neçə istiqamətdə daxil olur. Bunlar şikayət əsasında ola bilər, aparılan monitorinqlər zamanı ola bilər və yaxud vətəndaşın və fərdi sahibkarın öz istəyi ilə nümunələr bu laboratoriyaya daxil olur. Daxil olmuş nümunələr nümunə qəbul şöbəsində kodlaşdırılır və kodlaşdırılan zaman laboratoriya nümunənin kimə məxsus olduğunu, hansı şirkətə, müəssisəyə məxsus olduğundan xəbəri olmur. Kimyəvi və bioloji tullantıların zərərsizləşdirilməsi otağında kimyəvi tullantıları neytrallaşdırma, o cümlədən bioloji tullantıların zərərsizləşdirilməsi həyata keçirilir. Proses ozonlaşdırma texnologiyası əsasında aparılır. Qeyd olunan müayinələr Qida Təhlükəsizliyi İnstitutunda 18 nəfərlik işçi heyət tərəfindən intensiv təlimlərə cəlb edilib və uğurla tamamlanıb. Cabir Məmmədov, Rəhman Məlikov, Səs TV, Lənkəran. Altyazı M.K.